Bakıda 74-cü Beynəlxalq Astronavtika Kongresi işini davam etdirir. Tədbir çərçivəsində müxtəlif plenar iclaslar və müzakirələr keçirilir. Oktyabrın 6-sına dək davam edəcək kongresə 100-dən artıq ölkədən 5000-dən çox nümayəndə qatılıb. İştirakçılar təəssüratlarını əməkdaşlarımızla bölüşüblər. Kongres çox mühtəşəm keçir, maraqlı müzakirələr aparılır. Sərgidə bir çox ölkənin kosmik sahə üzrə layihələri ilə tanış olduq. Çox maraqlı layihələr var. Bakı gözəl şəhərdir, arxitekturası mühtəşəmdir, hava əladır. Nigeriyada kosmik sahə inkişaf etmək mərhələsindədir. Bakıda digər şirkətlərin nailiyyətlərini görməklə yanaşı, öz layihələrimizi də təqdim edirik. Bu bizim üçün əla fürsətdir. Eyni zamanda müxtəlif şirkətlərlə əlaqə qurmaq üçün imkan yaranır. Burada olmaq bizim üçün əla imkandır. Qonaqpərvərliyinizə görə minnətdaram. Sözsüz ki, Azərbaycanla əməkdaşlıq etməyi planlaşdırırıq. Bu cür kongreslərdə yeni iştirak edəcəyik.